Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bəzi rayonların icra başçılarının dəyişdirilməsi ilə bağlı sərəncam imzalayıb. Sərəncamlara əsasən İlqar Namazoğlu Abbasov Bakı şəhəri Suraxanı rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilərək Şirvan şəhər icra hakimiyyətinin başçısı təyin edilib. Prezidentin digər sərəncamları ilə Mərdan Talıboğlu Camalov Şirvan şəhəri icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilərək Zərdab rayon icra hakimiyyətinin başçısı təyin edilib. Ölkə başçısının imzaladığı digər sərəncamları ilə Əziz İmranoğlu Əzizov Bakı şəhəri Yasamal rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilərək Suraxanı rayon icra hakimiyyətinin başçısı təyin edilib. Digər sərəncamlara əsasən Lütfəli Babəli oğlu Babayev Zərdab rayon icra hakimiyyətinin başçısı, Elşad Eldar oğlu Həsənov Bakı şəhəri Yasamal rayonunun icra başçısı, Rafiq Cəfərxan oğlu Quliyev Bakı şəhəri Xətai rayon icra hakimiyyətinin başçısı təyin ediliblər.